Bakıda yaşayan Vəliyevlər ailəsinin sevincinin həddi-hüdudu yoxdur. Ailə 3 illik həsrətin sonunda 3 gözəl qız övladının dünyaya gəlişi ilə sevincini yaşayır. Dövlətimizə və dövlət başçısının ailəsinə böyük sevgisi bəsləyən ailə üçəmlərə Mehriban, Leyla və Arzu adlarını verib. Üçəmləri görmək üçün News 24 az olaraq ailəni ziyarətə getdik. İlk qarşılaşdığımız mənzərə bu sevinci ailənin yaşadığı maddi sıxıntıları bir az kölgədə qoyması oldu. Yenicə dünyaya göz açan qızcığazların anası, xanım Vəliyevanın sözlərinə görə, onların evləri yoxdur, müəyyən ehtiyaclarını ödəmək üçün isə heç bir sosial yardım almırlar. Ailənin maddi vəziyyəti nə qədər pis olsa da, o üç körpənin verdiyi xoşbəxtlik gözlərindən oxunur. Onu da qeyd edək ki, üçəmlər mama ginekoloq Sevinç Sevdimeliyevanın nəzarəti ilə dünyaya gəlir.